Hər vaxtınız xeyir, Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün dünyaya baxışda izləyəcəksiniz. Almaniya qaçqın axını ilə əlaqədar sərhəd nəzarətini başlayır. Bangkok şəhərində partlayışla əlaqədar 3 nəfər həbs edilib. Taliban Əfqanistanda həbsxanaya hücum edərək məhbusları azad edib. Almaniya miqrant və qaçqın axınını məhdudlaşdırmaq məqsədi ilə Avropa İttifaqı üzrə tərəfdaşı olan Avstriya ilə sərhəddə müvəqqəti olaraq pasport nəzarəti tətbiq etməyə başlayıb. Bunun məqsədi Almaniyaya hazırki axını dayandırmaq və nizamlı prosesə qayıtmaqdan ibarətdir, deyə Daxili İşlər Naziri Thomas de Maizière bildirib. Almaniya və Avstriya Macaristanda toplaşan qaçqınların sayının azaldılması məqsədi ilə bu yaxınlarda miqrantların öz ölkələrinə daxil olmasına icazə vermişdi. Almaniya polisi Avropada sığınacaq tapmaq istəyən 12.200 qaçqının bugün Münhenə yetişdiyini bildirib. Qaçqın axınının nəzarət tətbiq edilməsi üçün Avstriya və Almaniya arasında qatar xidməti də bazar günü dayandırılıb. Avstriyanın dəmir yol xidmətinin sözcüsü Almaniyadan Avstriyaya qatarların hərəkəti ilə bağlı dəqiq məlumatın olmadığını bildirib. Malayziya rəsmiləri ötən ay Taylandın Bangkok şəhərində baş vermiş partlayışla əlaqədar 3 nəfəri həbs edib. Malayziyanın polis qüvvələrinin rəisi Xalid Əbu Bəkir Kuala Lumpurda keçirilən mətbuat konfransında hadisə ilə əlaqədar bir pakistanlı və biri qadın olmaqla iki malayziyalının həbs edildiyini bildirib. Əbu Bəkir ölkəsinin həbs edilən 3 nəfərin Taylanda ekstradisiya edilməsinə dair planın olmadığını bildirib. O deyib ki, avqustun 17-si Taylandın paytaxtındakı Eravan məbədində əksəriyyəti Çinli turist olmaqla 20 nəfərin həlak olduğu və çox sayda insanın yaralandığı partlayışı təhqiq etmək üçün polis qüvvələri Tayland rəsmiləri ilə birgə işləyir. Təhqiqatçılar 3 şübhəlidən birinin bomba doldurulmuş çantanı digərinə verdiyini etiraf etdiyini deyib. İkinci şəxsin partlayışdan bir qədər əvvəl çantanı məbəddə yerə qoyduğu videoya düşüb. Dünyaya baxış web xəbər bülteni izləyirsiniz. Taliban yaraqları Əfqanistanın şərqində həbsxanaya hücum edərək yüzlərlə məhbusu azad edib. Təxminən səhər saat 2 radələrində Qəzni həbsxanasına hücum baş verib. Planların uğurla başa çatması üçün terrorçular şəhərin digər yerlərində də hücumlar həyata keçiriblər, deyə Qəzni əyalətinin qubernatorunun müavini bildirib. Əfqanistan Daxili İşlər Nazirliyinin Kabildə yaydığı bəyanatda 7 təhlükəsizlik işçisinin öldürüldüyü, 7-sinin isə yaralandığı bildirilib. Bəyanatda həmçinin 5 yaraqlının öldürüldüyü də xəbər verilir. Əfqanistan rəsmiləri deyir ki, həbsxana kompleksində cəmi 436 məhbus olub və onlardan 355-i hücum zamanı qaçıb. Hökumət qaçan məhbuslardan 148-nin milli təhlükəsizliyə hədə olduqlarını bildirir. Daha öncə 2008-ci ilin iyun ayında həmin həbsxanaya digər bir hücum zamanı tüfənglər və minamyotlarla silahlanmış Taliban döyüşçülərindən ibarət bir qrup 1200 məhbusu azad etmişdi. Yəmənin sürgündə olan hökuməti bildirib ki, Huti üsyançılarının BMT qətnaməsinə uyğun olaraq ələ keçirdiyi ərazilərdən çıxmayana qədər hökumət BMT-nin vasitəçiliyi ilə danışıqlarda iştirak etməyəcək. Yəmən prezidenti Abdurrabuh Mənsur Hadinin açıqladığı bəyanatda deyilir ki, hökumət üsyançılar 2216 sayılı qətnaməni tanımayana və onun şərtlərinə əməl etməyənə qədər heç bir görüşə qatılmayacaq. Bəyanat tərəfləri sülh danışıqları keçirməsi məqsədi ilə bir araya gətirilməsi üçün baş tutmuş cəhdlərdən sonra verilib. Prezident Hadi Yəməni bu ilin əvvəli tərk edib. Onun hökuməti fəaliyyətini Səudiyyə Ərəbistanında davam etdirir. Huti üsyançılarının keçən ilin sentyabr ayında paytaxt Sənada irəliləməsindən sonra Yəməndə müxtəlif qruplar nəzarəti ələ almaq üçün silahlı mübarizə aparır. Toqquşmalarda 4500 döyüşçü və mülki vətəndaş ölüb. Səudiyyə Ərəbistanının mart ayında hava hücumları keçirməyə başlaması Yəməndə humanitar böhranın yaranmasına gətirib çıxarıb. Körfəzdə Oman istisna olmaqla digər ərəb ölkələri İranın dəstəklədiyi Huti üsyançılarına qarşı Səudiyyə Ərəbistanının başçılığı ilə hərbi hava kampaniyasına qoşulub. Mühüm xəbər və reportajlarımızı, habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından sizinlə sağlaşıram. Salamat qalın.